Yeni Azərbaycan Partiyası bu ilin aprel ayının 11-də keçiriləcək növbədən kənar prezident seçkilərinə tam hazırdır. Partiyanın icra katibinin müavini, millət vəkili Siyavuş Novruzov seçkilərə hazırlıqla bağlı vəziyyəti Xəzər Xəbərə şərh edərkən belə deyib. Yəni seçki elan olunana qədər biz bütün işlərimizi artıq görüb başa çatdırmışdıq. Həm namizədin irəli sürülməsi üçün qurultayın çağırılması və qurultayın keçirilməsi. Qurultaya da hazırlıq işləri tam deyim ki, yekunlaşıbdır bizdə, yekundur. Və hesab edirəm ki, bax günü bugün seçki keçirilsə belə, Yeni Azərbaycan Partiyası ən yüksək səviyyədə azad, demokratik, şəffaf şəkildə bu seçkiləri keçirməyə hazır. Siyavuş Novruzov deyib ki, məntəqələrin maddi-texniki bazalarının təkmilləşdirilməsi və orada işlərin təşkili də yekunlaşmaq üzrədir. Qurultaydan sonra seçici imzalarının toplanılmasına başlanılacaq. İcra katibi müavininin sözlərinə görə, tələb edilən 40 min seçici imzasını toplamaq Yeni Azərbaycan Partiyası üçün heç də çətin olmayacaq. Siyavuş Novruzov müxalifət partiyalarının seçkiyə hazırlıq məsələlərinə də münasibət bildirib. O vurğulayıb ki, bir sıra partiyalar yalnız cəfəng işlərlə məşğuldular və onlar həyata keçirilən islahatlara kölgə salmaq istəyirlər. Bu dəfəki seçkilər də bunu bir daha sübut edəcək. Müxalifət üçün onun əhəmiyyəti yoxdur. Müxalifət ümumiyyətlə seçkiyə hazırlaşmır. Hər bir partiya seçkiyə gedirsə, seçkiyə bir hazırlığı olmalıdır. Hazır olmalıdır. Sadəcə olaraq müəyyən partiyalar var ki, onlar şov düzəltməklə məşğul olacaqlar. Təbii ki, müxtəlif bəhanələrlə o müəyyən olunan imzaları toplaya bilməyəcəklər. Bəllidir ki, onların elə bir potensialı yoxdur, sosial bazası yoxdur. Siyavuş Novruzov qeyd edib ki, ölkə rəhbəri Prezident İlham Əliyevin həyata keçirdiyi islahatlar xalqı doğru namizədə səs verməyə sövq edir. Kifayət qədər cənab Prezident tərəfindən islahatlar həyata keçirib, işlər görülübdür. Həm iqtisadiyyatda, həm xarici siyasətdə, həm beynəlxalq aləmdə, daxili siyasətdə də hüquqi islahatlar həyata keçirilibdir. Bundan əlaqədar insanlar reallığı görür və reallığı gördükdə də dəstəyin kimə verəcək qabaqcadan artıq müəyyənləşdirilir. Siyavuş Novruzov seçkilərdə qələbə qazanacaqlarına əmin olduğunu vurğulayıb.